Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Türkiye'nin İstanbul şəhərinin Fatih bölgəsində iki grup arasında baş verən silahlı insident nəticəsində biri polis olmaqla 7 nəfər yaralanıb. Asavropa Birliği.com xəbər verir ki, Askiber.com'un əldə etdiyi məlumata görə xəsarət alanlardan bir tanınmış azərbaycanlı aktyor Kamran Dadaşzadədir. Onun həyati təhlükəsinin olduğu və vəziyyətinin kritik olduğu öyrənilib. Münaqişə zamanı bir nəfərin polisin silahını götürərək qarşı tərəfə atəş açması kameraya əks olunub. Davaya müdaxilə etmək istəyən polis məmuru boyun və kürəyindən xəsarət alıb. Toqquşmada Zahidi Bozan, Fatih Çakırtaş, Ahmet Memiş, Suat Alp, Ahmet Körkülar, Kamran Dadaşzadə və İbrahim Halil Küçük Yılmaz yaralanıb. Hadisə yerinə çox sayda polis gəlib. Məlum olub ki, Polat Öztürk, Ayhan Öztürk, Mahmud Körkülar və Rimzi Körkülar arasında əvvəllər də düşmənçilik olub.